Salam gözəl Azərbaycanım. Deməli, mən Maksud Mahmudov, bu günləri sizlər də görmüşsünüz. YouTube portal saytlarında bu qoca mazelli, tumanlı işən Ramiz Mehdiyevin nəvəsinin toyunu gördüm. Səhv eləmirəmsə, ayın 20-si. İndi gördüm ki, Ramiz Mehdiyev, sən müsəlman dövsən, məhərrəmli aydır, məhərrəmli girib. Məhərrəmli ayının ilk günündə toy eləyərlər. Ay arvadı erməni, ay arvadı bizim millətdən olmayıb bizim milləti tanıyan şərəfsiz, tumanlı işəyən qoca mazeldir. Bu bilmirsən bunları, sən bunları bilmərsən axı. Sən bunları bilmərsən, sən müsəlman deyilsən, onu görə bilmərsən. İlham Əliyev, sən debilsən, yoxsa sən bu boyda hələ ki, bugünkü gün Azərbaycanın prezidentisən. Çıxırsan televizora, bütün sənin o 125 qoyunun çıxır televizora, deyir ki, toylar baxılacaq ayın sentyabrın 10-undan sonra. Dəsti xoş, gecə bu qəbulu verirsən, görürsən Ramiz Mehdiyev sənə bir yerinə saymır. Saymır da, deyirəsən kimsən. İndi gördün ki, Azərbaycanı, ay debil, Ramiz Mehdiyev idarə edir. Ayılda, bu boyda xalq, hələ ki sənin qərarlarınla yaşayır. 190 manat 300 min ya 500 min ailəyə payladın, çölə çıxanlardan 200 manat aldın. 10-15 adam yığışdı bir yana, yalandan bir ad gün elədi, hamısı aparıb polis bölməsində rayonlarda mıx kimi düzdürdün, bu gey vilayət eyvazının əli ilə. Kişi sən? Kişili elə də, ay debil, səni kukla kimi oynadırlar. O toydakilərin hamısını çağırdır rəyətdirlərə, düzdür, çəkdir, qoy xalq görsün ki, bir dəfə kişili elədir də. Qorxursan axı, bilirsən niyə qorxursan? Çünki sözünün kəsəri yoxdur, yumruğu stola verə bilmirsən. Bir adam ki, yumruğunu öz idarəsində stola vurub sözünü deyə bilmirsən, bu adam, bu yazıq xalqın necə qayğısına qala bilər? Çıx ged, hörmətli çıx ged, ay bədbəxt, səni kukla kimi oynadırlar, bu necə ola bilər? Məhərrəm ayını qoyduq qırağa, elə adamlar var qeyd eləmir, elələr var qeyd eləyir, mən bunlara qatışmıram. İlham Əliyev, Tovuz hadisələrindən o torpaqda yatan balalarımızın və o generalımızın 41-45-də bir Həzə Aslanov generalımız getdi. İndi də bu ermənilərin, o ermənilərin yox ha, sənin tayfan ermənilərin tərəfindən vurulan mərmi ilə bizim bu general getdi. Hələ onun meyidi soyulmayıb torpaqda. Ramiz Mehdiyev kimi arvadı ermənilər, Siyaviş Novruz kimi şərəfsiz deputatlar toyunda tost deyənlər, Abid Şərifov, Abid Məhərrəmov da universitetin rektoru kimi toy deyənlər, onlar görmürlər ki, 40-ı hələm çıxmayıb bu generalın. Nujeli İlham Əliyev çağırıb demirsən ki, ay qoca mazeli, ay uğraş, ay bir qeyrə, heç olmasa qoy, onun anası, onun yoldaşı, onun balası, cavan gəlini evdə hələm gözü dolub sən toy edirsən. Ay Allah şükür, ay be qeyrə, o toyda sən olmuşsan, amma generalın üzründə, mafənin qabağında gedmədin. Niyə? Niyə? Ay şərəfsiz səhv deyirəm, deyirəm ki, Maksud Mahmudov söyür, Maksud Mahmudov arxəsi danışır. Sən Ramiz Mehdiyevin toyuna nəmər padarka pul göndərə bilərsən. Deyə bilməzdin ki, ay şeytan, ay onlardan dala qalmayan oğraş. Deyə bilməzdin ki, həm məhərrəmli aydı olmaz, həm də ki, generalımızın 40-ı çıxmıyır. Onların analarının, onların bacılarının, həyat yoldaşlarının gözünün yaşı hələn qurumuyor. İlham devrinin ağrını kəsmir, alladırlar onu. Bəs sən axı Qafqaz müsəlmanlarının idarəsinin böyüsən, ay şərəfsiz, sən qoyun yedin də. Yalan danışıram, səndə yalan danışıram. İlham elə verir, səninlə canlı söhbət edirəm. Mənə sənin o mirfaşə, miroğraş deyirdi ki, maksud dəlidir. Bu dəlinin sualına cavab ver, başva dönün. Bir dənə bu dəlinin sualına cavab ver, gecə qərar vermişsən ki, sentyabrın 10-undan
Toy olma. Hələn baxılacaq. Yaxşı, bu yanındakı gör göt verən balalarına toy olur. Bu necə olur? Bu kasıbın balası. Bu şəhidin oğlu mu, qızı mı, nəvəsi mi? Və neçə vaxtı gözləyirlər toy eləsinlər. Qoymursan. Bu necə olur? Hə? Mən dəliyə bunu cavab ver. Deyirdin, dəlidir. Mən dəliyəm. Buna cavab ver yine. Necə olur? Deməli, sizə olar. Hər şey olar. Otelin damında baseynlərdə sizə üzmək olar. İcra başçıların gedib dağlarda həmin bu dövrdə, bu kanaravis dövründə kabab yiyə bilər. Hər şey sizə olar. Toylar eləyə bilərsiniz. Ay, qoca mazeli, qoca göt verən. Bir dəqiqədən bir biri çıxıb haqqını demək üçün söz deyəndə, ay vilayət eyvazı, o dəqiqə ministerin akrujeni alır. Halkıya dur, 2 metr aralıdır. Ağzınızdakı maskan, toyda göt-götə yapışmışlar. Onlarda bilinmir o böyük arvatlarda. Bu bunun arvadıdır, ya onun arvadıdır. Onlarda fərq yoxdur. İlham Əliyev, kukla olma. Kişisən, kukla olma. Səni fırladırlar ortada. Bacarmırsansa hörmətli çıx gel. Bacarırsansa, mən buyum bunu Orxanın verilişində, qardaşımın verilişində də demişəm. Həmin o oğraş beqeyrət binamız erməni əsri Ramiz Mehdiyevin toyundakı adamları cərmələtdir, 30 sutka verdir, mən sənə kişi kimi söz verirəm, sənin yerə kimi nə söymüşəmsə çıxıb üzr istəyəcəm, deyəcəm mən ay qardaşlarım bağladım, bu kişi yerədir, 5-6-sına da 30 sutka verdi, mən gəlib sənə Bakıya təslim olmasam, mən də sizi kimi uğraşam. Bunu mən Maksud Mahmudov deyirəm. Sən mənə belə kreş çəkmədin ha. Sən mənim bütün nəslimdən belə kreş çəkdin. İlham Əliyev, mən heç bir partiyanın üzvü deyiləm. Heç bir sənin qənimin mənim. Mən düzgünlüyümlə, öz qanımla, öz təmiz düzgün farklı danışıqlarımla sənə sübut edəcəm ki, sən kuklasan, sən maketsən, sən Azərbaycan idarə edə bilmirsən. Əziz xalqım, doğrudan da bəlkə söyüşlə nəsə danışıramsa, vallah məni bağışlayın. Ay, burada baxan analar, bacılar, gəlinlər, hamınız mənim anam, bacım, gəlinlər, qardaş, hamınız sizlərdən üzr istəyirəm. Bu şərəfsizlər uca belə yox. Bizi bax belə yığıblar. Öpürəm sizi, sağ olun.